Salam əziz izləyicilər, əz müəllimlər, abituriyentlər və müəllim olmaq üçün çalışanlar, hər birinizi xoş gördük. Mən Eyvaz müəllim, paylaşdığım ədəbiyyat sınağı nömrə 2, mövzu sınağıdır bilirdiniz ki, və suallar ədəbiyyat nəzəriyyəsindən, Molla Panah Vaqif daxil idi. Və qeyd edim ki, mövzu sınağı 3-ü də artıq paylaşmışam, orada isə Nəcəf bəy Vəzirov daxil. Başlayaq yoldaşlar suallarınızı zəhnə. Ümid edirəm ki, suallar maraqlı idi, həm də düşündürürdü. Ya Allah. Verilən fikirlərdən hansı səhvdir? Nəzmlə yazılan əsərlərdə təhkik ola bilər. Əlbəttə. Nəzmlə yazılan əsərlərdə, yəni epik növün hər hansısa bir janrını nəzmlə yazdıbsa, orada təhkik olacaqdır. Konflikt olan obrazlar üz-üzə gəlməyə də bilər. Bəli, bu düzdür. Məsələn, məsələ şah əsərində Məsdər düşənlər, misra Jordan üzə gəlmir. Amma bunlar konflikt yaradan obrazlardır. Bütün söz prinsipi pozulmayan şeirdə vahid bölcük prinsipi pozula bilər. Bu nə deməkdir? Yəni bütün bəndlərdə 11 heccalı olan bir qoşmada vahid bölcük prinsipi isə, tutaq ki, birinci misra 6 5, ikinci misra isə 4 4 3 şəklindədirsə, burada artıq vahid bölcük prinsipinin pozulması deməkdir. Qafiyə təşkil edən sözlər həm eyni, həm də müxtəlif nitqsasına aid ola bilər. Bu da düzdür. Nəzmə yazılan bütün əsərlərdə tərənnüm əsas şərtdir. Xeyr, tərənnüm yalnız belə deyək də lirik əsərlərdə və tərənnüm müsbət bir keyfiyyətləri göstərir. Yəni elə hər də nəzm varsa o tərənnüm demək deyil və deməli bizə lazım olacaq E variantı. ki, nümunənin birində obyektdə subyektiv münasibət özünü göstərir. Obyektdə subyektiv münasibət özünü göstərir deyəndə sən e, lirik bir şeir götürərsən. Baxaq, e, burada bax A variantı Sultan Sənzər qarıdır. Burada bir gün yenə işliklə başını qatdı qoca. Bu isə yenə Nizami Gəncəvinin kərpiş kəsən kişinin dastanıdır. C variantı yaralı bir uşağın dastanıdır. D variantı isə Kitab dədə qorqud dastanıdır. E variantı isə Sonya'nın murdar sallaqlar nəsiminin təni, bunca namərdi görün birər qıyarlar ağırmaz bu isə artıq bir lirik şeirdi və burada da obyektə subyektin münasibət özün göstərmiş olur. Doğru cavab olur E variantı. Şifaı xalq ədəbiyyatı haqqında verilən cədvəldə uyğunluğunu müəyyən edin. Deməli biz baxırıq burada nəyə? Lirik növün janrları həm bənd, həm də beyt şəklində yazıla bilər. Hə bu fikir düzdür, amma amma lirik növün janrları. Şifahi xalq ədəbiyyatında lirik növün janrları hansıdır? Nəğmə, bayatı, mahnı. Deməli bu fikir səhvdir. Bu yazılı ədəbiyyatdadır. Bəli, qəzəl, qəsidə, mürəbbi, məhəmməd bu, bunlar nəzərdə tutulur, amma bizdən şifahi xalq ədəbiyyatı istədiyinə görə bura baxırıq. Xalq tamaşalarıçı, xalq tamaşaları yox, xalq oyunları. Uşaq oturaq bir də hərəkət. 2 sərfdir, yanlışın altında yanlışdır. 3. Dərzi şagirdə Əhməd əsərində. Hə. Deməli, baxır, bax deyir ki, deməli bu 1 lazım deyil, 2 düzdür. Dərz Şahid, Əhməd Həsən aid olduğu ədəb növü həm nazım həm nəsrdir. Yəni epik növ həm nazım həm nəsrdən yəni, yazıla bilər. Bu düzdür. E, Deməli burada aid olduğu ədəbi növdə göstərmə əsaslı söhbət dramatik növdən gedir. Bu düzdür, bu lazım deyil. Nəğmələri mahnılardan fərqləndirən başda səbəb melodiyasının olmasıdır. Xeyr, mel mahnıları nəğmələrdən fərqləndirən xüsusiyyət olmadı. Bu da səhvdir. Təmsil epik növün ən qədim janrlarından biridir. Bu fixture səhvdir, niyə səhvdir? Çünki təmsil şıfayxalı ədəbiyyatdan janrı deyil və bizə lazımdır 2 3 6 doğru cavab olacaq A variantı. Növbəti 4-cü suala baxırıq. Deməli doğru və yanlış olma baxımından biri digərlərindən fərqlənir. Uzun dustaq olduğu boyda Qazanxanın məğlub olduğu hissə var. Bəli, Qazanxan gedir düşmənlərin üzərinə. Pasatın təbə gözü öldürdüyü boyda Qara Günə adı çəkilir. Bəli, burada da deyir ki, Qazan xanı məğlub elədi, Qara Günəni məğlub elədi o Qapaqanın yoldaşı deyir. Qazanın evinin yağmalanması boyunda Qazan xan yurdunu iç xəbər aldığı subyekt yurd deyil, bəli subyektdirsə, deməli o Qaraca sobanıdır. Uruzun dustaq olduğu boyda Uruzun əsir düşmə səbəbi atasını eşitməməsi. Oldu, xeyr. Burada onun əsir düşməsinin səbəbi atının oxlanması oldu və orada da belə bir ifadə var. Piyadanın ümidi olmaz. Qazanın evin yağmalanması boyunda qazanın evinin xəbər aldığı sonuncu obyekt köpək deyil. Sonuncu obyekt köpəkdir. Hıh. Deməli, bizə lazımdır. Elə burda D variantı doğru cavabımız hesab olmayaq. Verilmiş cədvəllə hansəsan uyğunluğunu müəyyən edin. Sultan Sənzər və Qarı əsəri bir də İskəndərnami əsəri. Baxacağıq. Deməli, nədir? Darğanın haqsız yerə qarnı döyməsi qarının dilindən verilir. Bəli, qarı deyir ki, bir keyfli darğa gəlib evimdə məni döyüdü, falan. Əsərdə iştirak edən obrazlardan yalnız 2 nəfərin etqi verilir. Xeyr, burada yalnız qarı danışır. İskəndərname əsəri ilə bağlı ədalətsiz şah obrazı oxucuya çatdırılır. Burada e, bilirsizmisiniz? Bax bu 2 iki var. 2-ni biz ortaya yazmalıyıq. Venn diaqramı şəklində 2-ni yazmalıyıq bura baxın. 2 bura yazmalıyıq. Çünki hər ikisində var. Burada sultan sənzərdir mənfi obraz, burada da dara. Deməli 2 səhvdir. Burada da 3 səhvdir. Bizə doğrular lazımdır. Feylaqus ədalətli hökmdar olduğu qeyd edilir. Bəli, bunu görürük. Hadisələrin təsvirində təkli əsasdır. Düzdür? Nəzm şəklində, bəndlə şəklində yox, beytlər şəklində. Bizə lazımdır 1 4 5. Doğru cavab olur B variantı. Hə. Ağlı uşaq haxtlarının forma xüsiyyəti ilə bağlılıq doğru fikirdir. Olduğu növ, Xeyir, aid olduğu ədəb növ yalnız nəsrlə yazılır. Xeyr, aid olduğu ədəb növ epik növ, həm nazm, həm nəsr. Baş qəhrəman qocadan kömək alaraq amalına çatır. Bu fikir düzdür, amma bu məzmununa aidd, formaya aidd deyil axı. Məzmunca 3 növü var. Bəli, məzmunca bunun 3 növü var. Formaza yox, axı məzmuncu. Elə olacaq C variantı. Aid olduğu janr həm nazm, həm nəsrlə yazılır. Janr yox axı, növ baş qəhrəman qocaları xilasçı olur bu isə məzmununa aidd bizə forma xüsiyyəti ilə bağlıdir doğru cavab olacaq C variantı Hə baxırıq nəyə Yalayaram bu daşları duz kimi doğru fikirləri nümunədə işlənmiş bədii təsvir vasitələrinə Yanar qəlbim sərinləyər buz kimi qam təpərin gül xətminin qız kimi nazına bax nazına bax nazına Müəyyən əşyanın aləmdə digər əşyanın üzərinə köçürülməsi də fikrin bədii təsir gücünü artırmışdır. Burada metafor yoxdur axı. Bir əşyanın müəyyən aləmdə görə özündən daha güclü bir əşya, yəni təşbih, qülqətmini qız kimi, badduz kimi yalanması falan var. Bir-birinə zidd iki anlayış, burada var. Təzaddü var, amma bizdən təsvir vasitəsi. Sözün bədii təsir gücünü artırmaq üçün ona məcazi mənalı söz əlavə edilmişdir bizim bədii təsir gücünü artırmaq üçün ona məcazi məna ol. Bax yanar qəlbim sərínləyər buz kimi. 2 4 düzdür. Sözlərin qrammatik inversiyasını çıxarsanız, eyni söz təkrarı da çıxarsanız yalnız təsvir ifadə vasitəsinə, yəni təsvir vasitələrinə gətirdiyə görə doğru cavab olacaq C variantı. Mhm. Deməli, baxırıq burada nəyə? Həmzənin qıratı qaçırması ümumi olaraq Hə. Deməli, e, baxaq. Baş qəhrəmanın qələbəsi ilə başa çatır. Bu baş qəhrəmanın qələbəsi ilə çatır deyilsə, 4 hamısına aiddir. 4 A olmayan variantı gəlin çıxaq. Bu belə. Qoşma şeir janrından istifadə olunur. Həmzənin qıratı qaçırmasında da, Durna Təndə də, Bolubayda da duratın itməsində də. Deməli B-ni də bura yaza bilərik. AB olmayan variant D da getdi, E də getdi. İndi baxaq. Baş qəhrəmanın aldadılması, baxaq görək baş qəhrəmanın aldadılması harda var? Çoroğlu ilə Bolubey qolunda var. Bolubey Çoroğlu aldadır. Bir də Həmzənin qıratı qaçırması. Düratın itməklə Durnoterində yoxdur. Deməli biz bunu yalnız ikisinə aid. 2-yə C-ni yaza bilərik. Sonra Çoroğlu özünü aşiq kimi təqdim edir. Düratın e, durnatelində və Qratın Həmzən Qratı qaçırmasında bu da yalnız ikisinə aiddir. Çoroğlu Darda olanda Eyvazın adını çəkməsi, Çoroğlu Darda olanda Eyvazın adını çəkməsi isə yalnız Çoroğlu və Bolubey qolundaydı bu hadisə. Orda deyir ki, İndi burada Eyvaz gələ, Flanək gələ, bunları sadalayır. Sonra E ni çoroltlarda? Çorolu ilə konflikt aparan paşanın öldürülməsi, Həmzənin qratı qaçırması xariz, qalanlarının hər birində çorolu ilə konfliktlik yaradan paşanın öldürülməsi var. Bunun isə yalnızcına aid EF-i də bura yaza bilərik. 1E belə deyək, 2CD e, 3F 4də AB belə bir sxem düzətsək, doğru cavabımız olacaq C variantı. Yəqin ki, yaddınızdadır bu tip sual bir dəfə də migdə qarşımıza çıxmışdı. Deməli, İskəndərnənamə və Leyli və, Leyl və Məcnun əsərlə bağlı cədvəldəki yanlış fikirləri müəyyən edin. Gəlin baxaq görək. Bir sujet ətrafında məzmun oxşarlığı. Birləşən bir neçə xəttlə inkişaf edən hadisələr təqdim edir. Bir sujet ətrafında birləşən bir neçə xəttlə. Deməli, bu fikir məzmun oxşarlığına bağlı səhvdir. Niyə? Çünki Leyli və Məcnudda vahid bir hadisələr danışır. İskəndərnamədə parçalanmış məzmununda. Bu ümumiyyətlə sujetdirsə, bu forma xüsiyyətinə. Döyüş səhnələrinə yer verilməsi? Bəli, burada İskəndərnamədə döyüş səhnəsi var. Leyli və Məcnudda da Nofəlin Leyli'nin atası ilə apardığı müharibə var. Baş qəhrəmanın Nəzir Niyaz ilə dünyaya gəlməsi. Hı -hı. Bu baş qəhrəmanın Nəzir Niyazla dünyaya gəlməsi məcnundur. İskəndər namə gələndən sonra Nəzir Niyaz fəaliyyətlərini. Bunun gəlməsi üçün Nəzir Niyaz nəzərdə tutulmurdu. Deməli 1-dən 5 səhifə. Form oxşar, əruz vəzində yazılması, bu düzdür. Bütövlükdə məsnəvi formasında yazılması bütünlükdə məsələn formasında yazılması fikri səhvdir. Niyə səhvdir? Çünki leyl və məzsunun içərisində lirik şeirlərdən daha çox istifadə olunub. Ona görə də elə 1 4 5 doğru cavab hesab olunmayacaq. Füzulinin söz qəzəlinə aid olub, məni candan usandırdı qəzəlinə aid olmayan fikir. Əruz vəznin həzəs bəhrində yazılması bu Məni candan usandırdı aytdı sözü ayt deyil. Beytlər şəklində hər ikisində. Sonda müəllif adını çəkməsi halıçı. Daxili qafiyədən istifadə olunması Məni candan. Rədifdən istifadə olunması bəli, söz qazanında var, amma Məni candan usandırdı da yoxdur. Tür adın itməyə qolundakı hadisələrin düzgün ardıcılığı. Qaraxan əzizli bir xan idi. Çox adam taplar üçün onun əlindən. Deməli ilfod qara xanın qoruğunda dəmircilə axtarıc sənli belin kövşənlərinin baxın burada dəmircilə axtarmırdı qoruqca axtarırdı A variantı səhvdir A variantı harada varsa gəlin həmin variantı çıxaq A variantın gəlin görək harda var burada var getdi burada var burada var bunları çıxan kimi bir də bunu çıxan kimi Elə birə yenə də yaz ayları gəlmişdi. Bura B-ni yaza bilərsən. Bundan sonra fikir verin, cavab özü çıxır bax. 3-ə nə yaza bilərik? E-ni yazsa nə yazır? Qaraxan hər yerdə özünü elə göstər ki, guya İran padşahının qohumudur. 3-ə də E-ni yazsaq və 5-ə nə yaza bilərik? 5-ə də "Korolu, mən ballızca Qaraxanım mehdariyam. Budur 3 günün içində sənin ilxın." Bunusa Burda yaza bilərsən, D-ni bura yaza bilərsən və doğru cavab olacaq B variantı. Molla Panah Vaqifin Pəri qoşması haqqında neçə fikir doğrudur? Gəlin baxaq görək. Canlı xalqdan alınışı dil hesab edən gözəlin bədii portreti yaradılıb, düzdür. Əsərin süni gözəliyə deyil, təbii gözəliyə üstünlük verilmişdi. Dilish qəhrəmanın həsrətində olduğu sevgisi də bal ah naləsi üzrə çıxını tapır. Yo, yo, belə bir anomaliya yoxdur. Bu sadəcə tərifdir. Lişqəranpərin ellər yaraşıq ölkə gözəli kimi təqdim edilir, düzdür? Şeirdə təsvir edilən gözəl öz şirin söhbətlə, ixtilafın şirin sözün məzəzə deyil. Bir dənə 3 xarici, 4 dənə fikir düzdür və bizə lazımdır, elə D variantı. Mehmet Füzulinin Leydi və Məzmun əsərinin əsasən uyğunsuzluğunu müəyyən edin. Ata-anası qeyilsin mənəvi azadlıq istəyini anlamır. Düzdür. Leylinin anası qızı ilə bağlı yayılan xəbərdən qorxu və dəhşətlə qarşılayır. Leyli Məzsuni sevdiyini anasına bildirməkdən çəkinmir. Anasına bildirməkdən niyə bu çəkinməri yox? Leyli Məzsuni sevdiyini anasına bu qorxur. Deməli bu səhvdir. Bizdən uyğunsuzluq istədiyinə görə doğrunun altından doğ yanlış, yanlışın altında doğru götürəcək. Leyli ibn Salamı ərə verməyə razı olan ata qızının rəyini soruşmağa düşünmür. Bəli, bu fikir səhvdir, amma yanlışın altında doğru yazılması artıq uyğunsuzdur. Məzmun fəidal qaydalar təsdim olmasa da Leyli bu qaydalardan kənara çıxa bilmir. Niyə o da çıxır? Fəidal qaydalar təsdim olmasa da Leyli bu qaydalardan kənara çıxa bilmir, o da kənara çıxır. Da bu yanlışın altında. Leylinin Məcnun sevməsindən hamıdan əvvəl anası xəbər tutur. Leylinin yuğun məktəbdə yayılmışdır artıq. Və bizə lazımdır elə 3, 4 olacaq o variant. Növbəti 14-cu suala baxırıq. Füzulinin Məni canım usandırdı qəzəlində lirik qəhrəman sevgisinin əğyərə uyduğu üçün məzəmmət edilir. Qara vaxtı oyanmamasına şikayətlənir, bəli. Eşqə düşdüyü üçün ağlının əldən getdiyi bildirilir. Düzdür. Məşqanın bədən azərindən belə bir şey yoxdur. Məhəbbəti yolunda hər cür əzab vəziyyətə qatlaşdığından söz açır. Bu da şeirdə var. 2, 3, 5 olacaq E variantı. Aşağıdakı fikirlərdən biri Xətaiin dəfnəm əsərinə aid deyil. Aşkın mənəvi alamının hiss və, his və düşüncələrin təsvirinə geniş yer verilmişdir. Hiss və düşüncələrini bəli, verilib. Buradakı məcdublar aşığın ülvi duyğularını ifadə edir, düzdür? Aşığı isə və Səbadan sevdiyinin harada yaşadığını xəbər alır. Xeyr. O gəlir, e, bir deyək ki, Allah mənə bir yol göstər də, görüm o hardadır. Və qey, belə deyətə qəfildən buna bir xəbər gəlir və gəlir orada da bağbanla qarşılaşır. Bağban da bunu döyür, qovur. Sonra təzədən bağban bunun sevgisini görür ki, həqiqi sevgidir, filandır. Ondan sonra belə yaranır və sonra Səbanı tapır, onunla məcdublar göndərir. İnsanın pəriyə vurulması və onu öz eşqi uğrunda bütün çətinliklərə mətanətlə sinə gəlməsi göstərilir. Aid olduğu bəhr ağır-ağır oxunmur. Bəli, həzəstdir, həzəst də ağır-ağır oxunmur. Doğru cavabımız olacaq C variantı. Gənclərə nəsihətəsində təbliğ edən əxlaqi fikirlərlə bağlı verilən fikirlərdən neçə və ya neçəsini silsək doğru və yanlış fikirlərin sayı eyni olar? Kiçik adama nəvazilik etmək də böyüşküyədən getməz. Yaman günə səbir edən yaxşı günə tez çatır. İnsan vəfalı və dostuna möhkəm olmalıdır, düz fikirdir. Yaxşılıq edəndən minnət qoymazlar. Yalançı adamın sözünə inanmaq olmaz. Burda nə əlaqədir? Yamanlığa yamanlıq, yaxşılıq etmək lazımdır. Sən burdan cəm ucun iki tərəf fikir silsən, doğru və səbap 1 ilə 3 düzdür. 2 ilə 4 səhv. Yalansız sözünə 5 dənə, 6 səf fikirlərdir. 5 dənə 6-nı silsək 2 dənə fikri. Doğru fikir yəni yanlış və doğruların sayı eyni olacaq. Cədvələ uyğun olaraq fikirləri tamamlayın. Sultan Səncər və Qarı əsəri. Deməli, Qarı ilə Sultan Səncərin dialoqu şəklində Təsvir və təklikə baxın. Burada qarı ilə Sultan Sənçərin dialoqu var. Orda Sultan Sənçərin nə dialoqu oldu? Sultan Sənçər hansı fikri söylədi ki? Təsvir və təklik yazında yazmışdı. Bu fikir düzdür. Bizə səhfləri yazmalıq olar. Qarı hökmdarə yalnız darıxdan şikayət edir. Niyə? Ümumi hadisələri danışır. Qarı hökmdarın azğın, zalım, talançı adlandırır. Bəli. Qarı və hökmdar probleminə həsr edilmişdi. Xalq və hə qarı nə idi və qarın yapışmışdı. Geniş öpüş təsvirlərinə əsaslanır? Yox. Geniş öpüş təsvirləri nə idi? 2 5 götürürsə, doğru cavab hesab olunur. Doğru cavab olur C variantı. Hə. Deməli, cədvələsasən, qazanın evinin yağmalandığı boyda hadisələrin düzgün ardıcıllığını uy uyğunluğunu müəyyən et. Kafirin sazlı Qazan bəyin ova çıxdığını şöşkün məliyə xəbər verir. 600 kafir qəfildən Qaradaçobanın üstünə alır. Qaradaçoban salır Qazan gecədən bişirdiyi quzuya qonaq edir. Qaradaçoban qayğılı yuxu görür. Hə, elə birinci A-nı yazmalıyıq bura. Rus 302-lə Qazanın evinin keşiyində duranda məğlub olur və yoldaşları ilə əsir düşür. Yoldaşları əsir düşmür, yoldaşları ölür, bunu əsərə aparırlar. B hərfi Salur qazan yuxuda qarma-qaşıq əhvalat görür. Bu qarada soban üstün alandan sonra görür. 2-yə bunu C-ni yaza bilərik. Salur qazan qarada sobanı böyük bir ağacə sarıyır. Bunu bax qonaq eliyəndən sonra olur. Salur qazan qarada soban onun yuxuların başçılıq təyin edəcəyini vəd edir. Bu da lap axırdadır. Bizə lazım deyil aynən C-ni qoysaq, doğru cavabımız olacaq A variantı. Hə, 19-cu sual. Nümunə ilə bağlı doğru fikirlər müəyyənən. Dəyməkdən çınarın yarpağı əpri məpri. Cığırlarda təhlilikdə nələr çəkirləpirin? Eşidirsənmi? Gündüzüm belə keçir, gecəm belə sovuşur. Məhəbbətin ökmü ilə qış bahara qovuşur. Eşidirsənmi? Yagınca eşidir. eşidir. Bənzəyən və bənzədlənin müqayisəsi əsasında yaranan sadə məcaz növü işlənmişdir. Burda təşbih varmı? Yox. Misralar səfədalmış, sözlər ahenk, tarazu, vurğu, intonasiya tənzimlənmişdir. Bəli. Sərbəst şeir daxil. Misralar həm çarba, həm də dalba-dalqafiyələnib. Bəli. Sinarım, ləpirim, keçir, sovuşur. Bəli. Səfkil şeir nümunəsində misran daxlı ahenk, baytik inza gözlənilmişdir düzdür. Liris qəhrəmanın müşahidə edən obyektə subyektin münasibəti ona çəkilib. Təsvir olunan əşyanın güc, əhəmiyyətli və əhəmiyyətsizləşdirmə belə bir şey yoxdur axı. Elə 2, 3, 4, 5-i götsək, doğru cavab çıxacaq, olacaq C variantı. İskəndərnəme əsərinə aid səf fikirlərməyinin. Əsərdə ictimai ədalət ideyası, insan ləyaqətinin ucalığı, əməyə, sənətə, sənətə hörmət prinsipi planı çəkilir. Burda hardaydı? Sənətə hörmət olsun. Əsərdə dövlət işlərinin başqalarına etibar etməyə fəlakətlərə səbəb olduğu fikri özərgəti tapılır. Bu 7 gözəldədir. Əsərin qəhrəmanı Nizamın təxəyyülünün məhsuludur. Bəli. Əsər boyu inkişafda verilən İskəndər obrazı qüsursuz təsvir edilmişdir. Xeyr, onun qüsurları çəkinmədən nizami göstərirdi. Əsərin birinci hissəsində baş qəhrəmana apardığı müharibələr haqq və ədalət bəqrara etmək üçün göstərdiyi səylər təsir olunur. Bəli. Bizə səhflər lazımdır. 1 2 4 olacaq A variantı. Ha, hə, Həmzənin qratı qaçırması qol ilə bağlı uyğunluğu göstərin. Konflikt, konfliktin tərəfdarları. Bax, konfliktlik nə idi? Həmzənin qratı. Çoroğlu Ələm Qulu Xanla dostluq binası qoyması bu əslində konfliktlinin əsas səbəblərindən biri idi ki, çoroğlu dedilər güclənib. Və bir də bəylərə, paşalara qan udurması. Birə yaza bilərik A ilə D-ni. İndi çoroqluğa aid fikirlər yazmalıyıq. Bir də Hasan paşaya uyğun fikirləri yaza bilərik. Gəlin baxaq. Durnalardan yurdunu xəbər alır, durnalardan çoroğlu qayıdıb gələndə durnalardan yurdunu görən üçan beş durnalaya bizim ellər yerindəmi çoroğlu Həmzənin qırdıqasırmasına bunu deyir. Hay burda Eyvaz ağa ki atı yəhərlə Eyvaza yox dəli mehdərədir, Bni burda. B variantı səhvdir. Xodcarın gözünə girmək istəyir. Hasan Paşa belə. Çorolu tərəfindən öldürülür. Hasan Paşa öldürülmür burada. 1 A D 2 C 3 D E. Hə, keçdik. Deməli, olacaq E variantı. Leyli və Məcnun peynamasında xarakterlə xaritasındakı uyğunluğu müəyyən edin. Əməli, nitqi xarakteri Baxırıq, deməli yoldaşlar. Burada birinci növbədə Əməli nə idi? Lalənin sinəsini dağını gözlərinə sürtdü məcnun. Gedir. De, dostlar buna deyir ki, yaz fəslində gəlibdi. Bu onun əməli idi. Xarakteri nə idi? Qururlu idi. Nitqi nə idi? Nitqi isə Sürmə bilərəm ki, artır, dur, nə fayda göz. Əgər olursa qur və başlayıb burada da bunu Nofə ilə danışanda. Nofəli döyüşlərdə dəstəkləyir, onu dəstəkləmirdi. Leylin atası. Sövdəcən nişadə dimağın köksündə nədir bu əski dağın? Bunu isə e, Leylinin dilinə verilən ifadədir. 1B 2A 3C ə gəldi yenə bu uzun suala. Deməli bu suallar əslində nədir? Yoldaş təbəkcə də deyirsiz ki, yox ay müəllim mən bu suallar işləyəndən sonra həvəsdən düşürəm filan. Həvəsdən düşmə. Baxırıq. Bax, lirik nümunələrə təsadüf edilir. Deməli bu dəhnəmədə də var, Leyl və Məcnudda da var. Baş qəhrəman Arsul'a çatır və əsər niçbin sonluqla. Niçbin sonluqla deyirsə, birə sən 1 yazacasən dəhnəmədə. Avtomatik bura Leyl və Məcnudda 2-ni yazacasən. İndi 3-ə hər ikisi üçün ortaq cəhət yazmalısan. Əruz vəznin həzərləyində yazılması 3-ə 3 üç yazdıq. Təbiətin tərənnümünə yer verilib, bu hər ikisində var. Leyldə də var, təbiətin orada da yaz fəslilə, dəhnəmədədə. Baş qəhrəman ona heç kim kömək edə bilməyəcəyini deyir. Bunu isə Məzmundadır. Məzmund deyil, məhz 10 stəhşət. Aid olduğu bəhr ara maram oxunur. Ağır axır oxunmaqca burada yoxdur. Deməli 3 4 1 1 2 2 3-ə 3 4 4-ə də 5. Bu yəni rəmel bəhrində deyillər axı bu həzət bəhrindədir. Olacaq E variantı. Hə. Deməli, növbəti bu sxemə baxırıq. Bütövsüz prinsipinə əsaslanır. Sən bura pərində yaza bilərsən, haficı yoxdur. Bəs müəllim, mən bunu yazandan sonra necə uyğunlaşdıracağam? Variant üzərində işləsəm. Məsələn, bura yazsam pərini, bütövlükdə tərənnüm əsasında yazılıb. 1-ə yazdığımız A-nı 2-yə nə yazacağıq? Bütövlükdə tərənnüm əsasında yazılıb, D-ni yaza bilərəm. Rədif əsasında adlandırılıbdı. Hə, bunu da yaza bilərəm. Gözəllərin müqayisəsi verilir, gözərlərin yox. Müraciət var, pəri müraciətidir də. Elə belə yazan kimi avtomatik görə bilərikmi? 1 A 2 D E C. Cavab çıxdı. Burada özüm sadə vermişdim bu səfər bunu. Hə, 25-ci sonuncu sualdır. Bu da uyğunsuzluğu müəyyən edin. Qazanxanın evinin yağmalanması boyunda. Ananın müqəddəs olduğu ilk dəfə onun dilindən verilir, qızanın dilindən verilmir. Bu uruzun dilindən verilir. Deyil. Ana haqqı tanır, haqq olmasaydı nələri neyneyərdim, nə isə. Əsərin əvvəlində məzkur olduğu məlumdur, 2 düzdür, 2 bizə lazım deyil. 2 lazım olmadığına görə bizə 1 lazımdır. Səfləri istəyir, 1. Yoxsunu tam şəkildə yozdurur. Bu fikir yanlışdır. Bizə lazım deyil. Yanlışın altında yanlış, bu da doğrudur. Çoroğlu Həmzən qratır, Bolubəyi öldürür. Bolubəy öldürür. Axı burada öldürmür. Bunun Həmzədə nə işi var idi? Qratın dalınca Bağdad'a təkcə yollanır. Qratın dalınca Bağdad'a Bağdad'a getmir axı. Dəlilərdən küsüb getməsi daha pis olur. Bu səf idi, onun da səfidir. 1 3 4 Doğru cavab olacaq A variantı. Hə, belə yoldaşlar. Ümid edirəm ki, faydalı oldu. Kanalı abunə olun. Növbəti bir sınağı da paylaşmışam. İnşallah ki, növbəti sınağın izahını yaxın günlərdə sizlerle paylaşacağam. Sağ olun, salamat qalın. Rəylərinizi aşağıda qeyd edin.